Hər vaxtınız xeyir olsun. ARB 24-ün canlı efirində iş vaxtına başlayırıq. Düzdür, ehtimallar var idi, amma dəqiq tarix bəlli deyildi. Amma bugün səhər bəlli oldu ki, artıq iyulun 1-dən etibarən Azərbaycanda da arzusunda olanlar toy və nişan mərasimləri keçirə bilərlər. Amma yenə də müəyyən qaydalar çərçivəsində. Müvafiq qaydalar var və onları da müzakirə eləyəcəyik. Hansı şəkildə təşkil olunacaq? Ola bilər ki, sizə qaranlıq qalan məqamlar var ki, icazələr necə alınacaq? Tam təfərrüatı ilə birinci saatda mövzunu əhatə eləyəcəyik. Bizim digər istiqamətli danışacağımız məsələlər də var və yenilənən xəbərləri də sizinlə bölüşəcəyik. Gəlin, əvvəlcə xəbər və müzakirə marafonumuzda tam olaraq nələri sizə çatdıracaq, anonslara nəzər yetirək. Azərbaycanda iyulun 1-dən toy və nişanlara icazə verildi. Amma müəyyən qayda və şərtlər var. Yeni qaydaları müzakirə eləyəcəyik. Azərbaycan iqtisadiyyatında xarici kapitalın həcmi 4,3 dəfə artıb. BMT-nin ticarət və inkişaf üzrə konfransının hesabatı var. Bakıda və Abşeron yarımadasında müşahidə olunan toz dumanı həftənin sonuna qədər davam eləyəcək. Səbəb durğun hava şəraitidir. Rusiya istehsalı Sputnik V peyvəndi insanları koronavirus infeksiyasından 6 ay müddətinə qoruyur. Rusiya təkrar vaksinasiya üçün yeni yanaşmalar hazırlayır. İndi isə saatın əsas xəbərləri. Azərbaycanda iyulun 1-dən toy və nişan mərasimlərinin keçirilməsinə icazə verilir. Bununla bağlı Nazirlər Kabineti qərar verib. Qaydalara əsasən, 50 nəfərə qədər şəxslərin iştirakı ilə təşkil olunan şənlik mərasimləri zamanı COVID-19 pasportunun təqdim olunması tələb olunmur. Amma maska taxmaq məcburidir. 50 nəfərdən 150 nəfərə qədər şəxslərin iştirakı ilə təşkil olunan şənlik mərasimlərində iştirakçıların COVID-19 pasportu olmalıdır. Tibbi maskalardan istifadə tələbi ləğv edilir. Məkan sahibləri obyektdə fəaliyyət göstərən tədbir zalları, onların tutumu və çalışan işçi heyət barədə məlumatı icazə e-gov.az portalına daxil eləməlidir. Portal iyunun 26-sından aktiv ediləcək. Əlilliyi olan şəxslərin hüquqları haqqında qanuna dəyişikliklərin qüvvəyə minmə tarixi uzadılıb. Qanuna dəyişikliklər 2022-ci ilin iyulun 1-dən qüvvəyə minəcək. Qeyd edək ki, qanuna dəyişikliyə əsasən əlillik dərəcəsinin təyin edilməsi yeni qaydalar əsasında keçiriləcək. Belə ki, artıq 1, 2 və 3-cü qrup kimi əlillik göstəricisi olmayacaq. Əlillik dərəcəsi orqanizmin funksiyasının itirmə dərəcəsinə görə daha doğrusu, yəni faizlə müəyyən ediləcək. Qanuna dəyişiklik layihəsi 2022-ci ilin yanvarın 1-dən qüvvəyə minməsi nəzərdə tutulurdu. Bugün daha 10 vətən müharibəsi qazisinə son nəsil protezlər təqdim edilib. Bu barədə jurnalistlərə açıqlamasında protez, ortopedik, istehsalat və rehabilitasiya mərkəzinin direktoru Asif Məcidov məlumat verib. Bildirib ki, daha 18 nəfərin protezlə təmin olunması üçün iş aparılır. Həftə sonuna qədər 10-15 qazimizə də protezlər təqdim olunacaq. 2020-ci ilin yekunlarına görə Azərbaycan iqtisadiyyatında xarici kapitalın həcmi 32 milyard 787 milyon Birləşmiş Ştatlar dolları təşkil edib. Bu göstərici son 10 ildə 4,3 dəfə artıb. Bu barədə BMT-nin Ticarət və İnkişaf üzrə konfransının World Investment Report 2021 hesabatında deyilir. Bildirilir ki, Azərbaycan rezidentlərinin xarici ölkələrdəki kapitalının həcmi isə 26 milyard 825 milyon dollar təşkil edib. Bu göstərici son 10 ildə 4,6 dəfə artıb. Bakıda və Abşeron yarımadasında anomal isti, günün bəzi saatlarında durğun hava şəraiti, cənub-şərq istiqamətli küləklərin üstünlüyü təşkil etməsi ölkə ərazisinə daxil olmuş toz dumanının havada uzun müddət qalmasına səbəb olub. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə toz dumanın meteoroloji şəraitdən asılı olaraq həftənin sonuna qədər davam edəcəyi proqnozlaşdırılır. Android əməliyyat sistemi ilə çalışan smartfonlarda Google tətbiqinin işində problemlər yaranıb. Problemlə həm Azərbaycanda, digər ölkələrdə yaşayan Android smartfonlardan istifadəçilərə qarşılaşıb, bir çox istifadəçi problem haqqında Twitterda yazıb və telefonun ekranında görünən problem mesajının şəkillərini paylaşıb. İddialara görə Android smartfonlarında Google-un işində problemin yaranmasına son yenilənmə səbəb olub. Google şirkəti hələ ki bununla bağlı rəsmi bir açıqlama verməyib.
Bu arada Rusya istehsalı Sputnik V peyvendi insanları koronavirus infeksiyasından 6 ay müddətinə qoruyur. Bunu Hamaley adına Rusiyanın Milli Epidemiologiya və Mikrobiologiya İnstitutunun laboratoriya rəhbəri Vladimir Gushin bildirib. Onun sözlərinə görə Sputnik V peyvənd olunmuş insanda koronavirusa qarşı immuniteti dəqiq 6 ay müddətinə təmin edir. 6 aydan sonra yenidən peyvənd olunmaq tövsiyə edilib. Qeyd eləyək ki, Rusiyanın Səhiyyə Naziri Mikhail Murashko nazirliyin əhalinin təkrar vaksinasiyası üçün müəyyən yanaşmalar hazırladığını açıqlayıb. Onun sözlərinə görə, koronavirusun pik dövründə hər ayda bir dəfə, digər vaxtlarda isə bir dəfə vaksin olunmaq kifayət edir. Airbus aviakonserni 2035-ci ilə qədər hidrogen təyyarəsi istehsal etmək planını təsdiqləyib. Bu barədə La Tribune qəzeti xəbər verib. Xatırladaq ki, ötən ilin sentyabr ayında korporasiya sözü gedən təyyarələrin konseptini ictimaiyyətə təqdim edib. Və salam, bu hələlik ki saatın sonuncu xəbəri idi, amma prosesləri diqqətlə izləyirik. Nəsə baş verərsə, bu barədə əmin ola bilərsiniz. Dərhal sizə məlumatları çatdıracağıq. Yay mövsümündən danışaq, daha doğrusu yay mövsümündə təbiət ərazilərində yanğınların baş verməsi. Təəssüf ki, bu bir reallıqdır və qaçılmazdır. Lakin hamımız bir nəfər kimi bu həyəcanı, bu narahatlığı hiss eləyib, davranışlarımızı maksimum dərəcədə ehtiyatlılıq üzərində qurarıqsa, insan eytinasızlığında və ya eytinasızlığından yarana biləcək bu fəlakətdən qurtularıq. Bu fikirləri Ekologiya və Təbii Sərvətlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri İradə İbrahimova bildirib. Nazirlik rəsmisi meşə yanğınları ilə bağlı əhaliyə müraciət edib. Meşə ərazilərində baş verən yanğınlar, bu fəlakətin qarşısının alınmasında yaranan çətinliklər, təbiət və cəmiyyətə vurulan zərərlər, onun acı nəticələri ilə bağlı xəbərlər çox sarsıdıcıdır. Bizlər də bu amansız alovun törədə biləcəyi fəsadlardan sığortalanmamışıq. Yay mövsümü, qızmar hava şəraiti gələr-gəlməz tikan üstündə dayanmış kimi hamımız narahatlıq və həyəcan içində keçiririk günlərimizi. Hər birimiz yaxşı bilirik ki, təbiətdə baş verən yanğınların böyük əksəriyyətində insan faktoru var. Hamımız bir şəxsin törətdiyi ehtiyatsız əməlin fəsadı qarşısında aciz qalırıq. Bütün bunları nəzərə alaraq vətəndaşlarımızdan bir daha xahiş edirik ki, odla həddən artıq ehtiyatlı davransınlar ki, sonradan heyfslənməyək. Gözümüzün qabağında külə dönən yaşıllıqların qarşısında məyus olmayaq. Unutmayaq ki, bir nəfərin ani, ehtiyatsız davranışı, qaydalara əməl etməməsi yüzlərlə hektar meşə sahəsində qarşısı alınmaz yanğınlara səbəb olur. Eləcə də insanların, canlıların həyatına təhlükə yaratmaqla böyük fəlakətə yol açır. Nəticədə həm təbiətimiz, həm ekosistem məhv olur, həm də dövlətimizin büdcəsinə zərər vurulur. Günün ən aktual mövzusu toyların keçirilməsinə icazənin verilməsidir. Nəzərə alaq ki, çox uzun müddət bu xəbəri gözləyənlər var idi. Yəqin ki, onlar da artıq bu şad xəbərə sevinirlər, artıq planlarını qurmağa başlayıblar. Düzdür, müvafiq burada qaydalar var. Məsələn, əgər 50 nəfərə qədər bir məclis təşkil etmək niyyətindəsizsə, burada sizin COVID-19 pasportunuzun olması məcburi deyil. Və burada bir məsələ var ki, siz maskadan istifadə etməlisiniz həmin məclis çərçivəsində. Amma əgər 150 nəfərə qədər, yəni 50 nəfərdən çoxdursa say, o zaman artıq burada maska yox, COVID-19 pasportu mütləq şəkildə təqdim edilməlidir. Bunun bir mexanizmi olacaq və icazə portalında bununla bağlı qeydiyyatdan keçmək lazımdır. Bütün detalları mərhələli şəkildə şərh eləməyə çalışacaq. Bu arada əməkdaşlarımız vətəndaşlar arasında da sorğu keçiriblər ki, bu xəbəri insanlar necə qarşıladı? Toyların keçirilməsinə bağlı yeni qərarı. Gəlin, onu izləyək və daha sonra studiyada müzakirələrimiz olacaq. Mənə gər maskası olsaydı daha gözəl olardı. İnsanlar bir-birini görə bilərdi. Bizdən asılı olmayan məsələlər var, hansı ki bəzi şeylər var ki, biz onu bilmirik. İndi yəni ki, dövlət tərəfindən qaydalar tətbiq olunubsa, rəyat olunmalıdır. Covid pasportu ilə olanda, bəli, mən vurdurmuşam, mənim qohum əqrəbəmdə də toya görə hamı vurdurubdur. Yəni, toya görə hamı vurdurub ki, toyda sərbəst iştirak edə bilsin. Toyların keçirilməsi də heç lazım deyil bu dəqiqə. Səbəb odur ki, 50 nəfərlə toy olmaz. Müəyyən
kriteriyaları gözleme şartıyla eləmək olar. Yəqin ki, müəyyən ailələrə lazım idi, amma indi bu dərəcədə elə ailələr var ki, onlar çavaqlar gözləyirlər ki, evladlarının toyunu görsün, eləsin. Bu qaydaların olmağı sizcə necə təsir göstərəcək? Qaydaların olmağı lazımdır da yəqin. Əvvəlcə həzz olmayacaq yəqin ki, yəni çalğıçılar çöldə oturur ya içəri qoymurlar. Ya da ki, maskasız, maska ilə mümkün deyil ümumiyyətlə. Nəzərə almalıyıq ki, biz bu mərhələyə də əziyyətlə gəlib çıxmışıq. Yəni, verilən qərarlar öz müsbət rolunu oynayıb burada. Mərhələli şəkildə yolxma sayında bir azalmanın şahidi olmuşuq. Açıq havada, baxış nəsə də yaxşı iştirak etmişik. Əlbəttə ki, maskadan açıq havada qonşu ölkələrə baxanda daha tez azad olmuşuq. Yer gəlmişkən, bu gündən etibarən Gürcüstanda da açıq havada maskadan imtina etdilər. İyulun 1-dən isə orada da komendant saatı daha tətbiq edilməyəcək. Nəysə, biz gəlin özümüzdən danışaq. Toylarla bağlı verilən qərarlar və daha ətraflı söhbət edəcəyik Milli Məclisin üzvü Naqif Həmzəyev ilə. Xoş gəlmişsiniz. Salam, xoş gördük sizi, Naqif bəy. Toyların keçirilməsi bizim elimizin ən gözəl adətlərindən biridir. Bəlkə digər ölkələr üçün bu qədər də önəmli olmasa da, Azərbaycan üçün adət ənələrimizi nəzərə alaraq, ilkin olaraq çox önəmli bir hadisədir və qərarı düşünürəm ki, əksəriyyət sevinclə qarşılayıb. Gəlin əvvəlcə tam vətəndaşlarımız məlumatlı olsunlar deyə buradan yola çıxaraq, söhbət aparaq ki, hansı qaydalar çərçivəsində onlar toyları təşkil eləyə biləcəklər. Mən də sizi və tamaşaçılarımızı təbrik edirəm. Həqiqətən çoxdan da gözlənilən bir xəbər idi. Bir ildən çoxdur ki, bizim ölkəmizdə bu cür mərasimlərin, şənliklərin keçirilməsinə icazə yox idi. Bunun da səbəbləri var idi. Biz ki, pandemiya ilə mübarizə aparırdıq və dövlətimiz sağ olsun ki, bugünə qədər çox səmərəli bu işi təşkil etdi, doğru, düzgün siyasət həyata keçirdi və insanlarımızın sağlığını, sağlamlığını qorudu və bu günlərin biz digər ölkələrdən fərqli olaraq daha çevik addımlar ata bilirik və vətəndaşlarımıza da şükür Allaha yolxuma sayı aşağıdır. Və qərar demək olar ki, 50-150 nəfər arasında toy şənliklərinin keçirilməsinə icazə verilir. Belə olacağı təqdirdə məclis keçiriləcək şadlıq evlərinin sahibi aidiyyatı portalda qeydiyyatdan keçir və sayı orada qeyd edir, icazə alır. Toy daha sonra isə həmin şənliyi keçirəcək yəni ediyyəsi ilə müqavilə bağlayaraq məsuliyyəti bölüşürlər. Yəni burada məsuliyyət hər ikisinə aiddir. Yəni ona görə də artıq əvvəl burada suallar var idi ki, necə tənzimlənəcək? Həm hüquqi şəxs, həm də toy keçirilən həmin ailə və üzvləri məsuliyyəti bölüşürlər və aidiyyatı qurumlar tərəfindən də yoxlamalar keçiriləcəyi təqdirdə yoxlamalar zamanı kim ki qaydaları pozubdur, kimin ki bu COVID pasportu yoxdur və yaxud immunitet sertifikatı yoxdur, həmin şəxslər cəzalandırılacaqdır və yaxud orada həmin şənliyi təşkil edən o hüquqi şəxsin işçiləri, orada qulluqçular və digər aşbazlar və digər orada xidmət göstərən şəxslər xüsusi qaydalara riayət etmirsə, hüquqi şəxslər cərimələnəcəklər. Əgər bu hallar təkrarlanarsa, həmin şadlıq evinin ümumiyyətlə bağlanması nəzərdə tutulur ki, belə hallar olmasın. Kifayət qədər onun şadlıq evləri var. Hər kəs gərək bu qaydalara riayət etsin. Ancaq çox siz efirdə də qeyd etdiniz, 50 nəfərə qədər kiçik şənliklərdə isə artıq COVID pasportu tələb edilmir. Bu, böyük ehtimalə ola bilər daha çox kənd yerlərində və yaxud digər yerlərdəki kiçik bir sayda keçirilir bu. Orada ancaq tibbi maskalardan istifadə tələb edilir. Bir sözlə, gördüyünüz kimi qaydalar çərçivəsində şənliklərin keçirilməsinə icazə verilir. Biraz bizim istərsəməz, insanlarda ola bilər fikir yaransın ki, toy şənliyidir, biz o toy şənliləri həmişə bəzənib gedirik adətimizə uyğun olaraq. O maskadan istifadə çətin olacaq, o məsələ də var. Məncə problem olmayacaq, çünki kifayət qədər geyimlərə uyğun maskalar da təklif olunur, satılır. Yəni, əsas burada sağlamlığın qorunmasıdır. Bir də yenə deyirəm, 2 gün bundan öncə heç bu icazə də yox idi. Təbii ki. Yəni, bu baxımdan biz qaydalara tabi olmalıyıq. Mənim fikrimcə çalışmalıyıq ki, özümüzü belə deyək də, yaxşı aparaq, qaydalara riayət edək ki, Allahın köməyindən avqust ayının 1-dən və yaxud bir müddət sonra ola bilər, tamamilə məhdudiyyətlər götürülsün. Bu da təbii ki, nədən asılıdır? Yolxuma sayı və yaxud aktiv xəstə sayı ilə əlaqədardır. Biz bilirsiniz ki, ölkəmizdə çox əlamətlər günləri yaşayırıq. Avro 2020-nin artıq 3 oyunu keçirilibdir. Həmin oyunlardan sonra da biz gördük ki, COVID-ə yolxuma saylarında artım yoxdur.
bu bir növ prosesi biraz da sürətləndirdi ki, artık biz avqust ayının birini gözləməliyik ya da iyul ayının birindən artık bu cür şənliklərini keçirilməyinə icazə verilibdi. Ancaq istənilən halda bizim tək yeganə çıxış yolumuz normal həyata qayıtmaq üçün ən vacib əməl oldu ki, biz vaksinasiyanı gecikdirməməliyik. Nə qədər vaxtımız varsa biz tez bir zamanda keçirməliyik. Özellikle yay aylarında bu daha rahat olur. İsti aylarda ümumiyyətlə hansısa bir risk yoxdur. Bu baxımdan da mən fikirləşirəm ki, həm şənliklərdə rahat iştirak etmək üçün, həm xaricə rahat səfər etmək üçün, çünki bizim vətəndaşlarımız daha çox Türkiyəyə səfər edirlər. Orada isə artıq bilirsiniz ki, COVID pasportu kifayət edir ki, biz rahatlıqla artıq Türkiyəyə səfər edək və o cümlədən Gürcüstana səfər etmək üçün də COVID pasportu kifayət edir. Artıq əlavə xərcə ehtiyac yoxdur. Biz test vermək üçün əlavə vəsait ödəmirik. Bu baxımdan da mən bu bu verilmiş qərarı alqışlayıram və bir daha hər kəsi təbrik edirəm və ümid edirəm ki, çoxdandır gözləyən gənclər öz arzularına qovuşacaqlar. Fidan, sən maska məsələsini vurğuladın. İndi qayda necədir restoranlar üçün, ictimai yaşayış obyektləri üçün? Maska ilə daxil olursan, yemək süfrəyə gəldi, yemək yiyəndə təbii ki, sən məcburən onu çıxartmalısan. İndi kim ki ona əməl eləmir, onun öz məsuliyyətsizliyidir. Amma toylarda da yəqin ki, bu cür qərar qüvvədə qalır. Toya daxil olanda zala. İndi əvvəlkindən fərqli olaraq daha çox öpüşüb görüşməyəcəksən, sadəcə uzaqdan salamlaşacaqsan, yemək yiyəndə süfrə başında yəqin ki maskanı çıxardacaqsan, çünki məntiqlə bunun başqa yolu yoxdur. Digər bir məsələ, 50 nəfərdən 150 nəfərə qədər olan məclislərdən söhbət gedirsə, mən bayaqdan baxıram, insanları ən çox maraqlandıran suallardan biri odur ki, bu əgər nəfərlərdən söhbət gedirsə, bu sadəcə qonaqlara mı aiddir, yoxsa ümumiyyətlə restoranda, restoran ərazisində olan insanların sayı burada nəzərə alınır? Burada aşbazlar var, musiqiçilər var, ofisiantlar var və s. Çox maraqlı bir sualdır. Burada söhbət ancaq toy yəni iştirakçılarından gelir. Orada musiqiçilərə də aid deyil və yaxud oradakı xidmətçilərə, aşbazlara da bu aid deyil. Çünki hətta musiqiçilər belə maska taxmaqdan tamamilə azad edilibdir. İstisna hal kimi götürülübdür. Çünki onlar onda öz repertuarlarını ifadə edə bilməzlər. Ancaq aşbazlar təbii ki, onlar daha gigiyenik qaydalara daha çox əməl edəcəklər və xidmətçilər isə mütləq əlcək və maskaları taxmalılar. Yəni onlara aid deyil. Hətta COVID pasportları olsa belə, hərçənd ki 80% işçilərdə mütləq COVID pasportu iyul ayının 1-inə, avqustanın 1-indən sonra isə 1-inə qədər isə ən azı birinci vaksin 100% hamıda olunmalıdır. Yəni bu bir şərt olaraq göstərilir. Bu baxımdan da ancaq istənilən halda həmin xidmət göstərən şəxslər mütləq əlcək və tibbi maskalardan istifadə etməlidirlər. Hətta mən düşünürəm ki, bu hüquqi şəxslər həmin maskaların 2 saatdan bir dəyişdirilməsinə də nəzarət edəcəklər ki, yəni bir müddət 5-6 saat davam edən toy məclislərində yəni həmin xidmət göstərən şəxs bir maskada qalmasın, çünki o da müxtəlif problemlər yarada bilər. İstənilən halda mən düşünürəm ki, burada heç bir problem olmayacaq. Ən çətini ilk toyların başlamasıdır və aidiyyatı qurumlar, monitoring aparacaq dövlət qurumları tərəfindən də bununla bağlı artıq açıqlamalar verilibdir. Mən düşünürəm ki, heç bir çətinlik olmayacaq, çünki biz artıq portalda icazə almaqla əlaqədar təcrübəmiz var. Yəni, hər kəs bu icazələri alırdı, hüquq şəxslər də bu icazələri alırdı. Mən düşünürəm ki, biz qaydalara riayət edəcəyimiz təqdirdə, yaxın dövrdə biz artıq ümumiyyətlə qaydalar tamamilə, məhdudiyyətlər tamamilə götürüləcəkdir və biz normal həyata qayıda biləcəyik. Ancaq yenə deyirəm, normal həyata qayıda bilməyimizin ən əsas şərti hər kəsin vaksin olunmasıdır. Naqif bəy, gəlin başqa bir istiqaməti də işıqlandıraq, çünki verilən qərarın iqtisadi tərəfləri də çoxdur. Mən xatırlayıram ki, toyların keçirilmədiyi dövrlərdən biri idi və sahibkarlar israrla qeyd edirlər ki, tək ki toylar açılsın, müvafiq qaydalarda olsun, amma bu toylar təşkil edilsin. Həm özləri ziyandadılar, həm onların işçiləri var, işlə təmini, məsələn, bir çoxları iş yerlərini itirmişdi. İndi bu, eyni zamanda toy bazarının canlanmasına və iqtisadiyyatın yenidən dirçəlməsinə səbəb olacaq. Bu kontekstdə də sizi dinləmək istəyərdik. Çox düzgün vurğuluyursunuz. Yəni, restoranların fəaliyyətinə icazə verilsə də ancaq bu cür toy şənliklərini keçirən böyük şənlik evləri təbii ki, fəaliyyətini dayandırmalı oldular. Və nəticə etibarilə yalnız hüquqi şəxslər yox, həm də orada çalışan çoxlu sayda bizim vətəndaşlarımız var idi ki, onlar da öz iş yerlərini müvəqqəti olaraq itirmişdilər. Və paralel olaraq da bilirsiniz ki, bu şənlik sektoruna aid olan gəlinlik evləri, gəlinlik geyimlərini satan
xüsusi mağazalar var idi, gözəllik salonları var idi. Yəni adicə xüsusi o içkiləri, qidanı təklif edən bizim şirkətlər və iş adamları var idi ki, onların da demək olar ki, işi demək olar ki, zəifləmişdi. Yəni bu baxımdan da tamamilə bu sektorda, qida sektorunda, gözəllik sektorunda, geyim sektorunda, musiqi sektorunda böyük bir canlanma olacaqdı. Açıq deyirəm, siz sosial şəbəkələri izləsəz görərsiniz ki, elə bizim məşhur musiqiçilər də gileylənirdilər ki, artıq dolana bilmir. Yəni bu baxımdan da şənliklərin keçirilməsinə icazənin verilməsi ancaq alqışlanmalıdır. Bu da dövlətimiz tərəfindən mən fikirləşirəm ki, yerində atılmış bir addım idi. Yəni mərhələli şəkildə yumşaldılmalara gedildi və yanvar ayından da başlanan vaksinasiya öz effektivliyini göstərdi. Artıq çox sayda bizim vətəndaşlarımız könüllü olaraq vaksin olunublar. Artıq 18 yaşdan yuxarı hər kəs vaksin peyvənd vurdura bilərlər. Ancaq bu prosesi biraz da sürətləndirəcək ki, artıq insanlar anlayır ki, heç kimə heç nə olmur. Şəxsən mən də vaksin olunmuşam. Gördüyünüz kimi əvvəl necə idim, indi deyirəm. Əksinə daha rahatam, daha rahat hərəkət edirəm və bilirəm ki, ən azından evdəkiləri, böyükləri mən yoluxdurma ehtimalım yoxdur. Yəni özüm gəncəm, tez sağala bilərəm. Yəni bu baxımdan da mən düşünürəm ki, bizim vətəndaşlarımız könüllü olaraq peyvənd və vaksinasiya artıq maraq göstərəcəklər və COVID pasportlarını əldə edəcəklər. Həmçinin də artıq hətta bizim gənclərimiz, hansı ki tələbələrimiz bu cür şənlik evlərinə gedirdilər, saat hesabı işləyirdilər və digər bizim vətəndaşlarımız, onlar da rahatlıqla öz işlərinin bərpa olunmasına sevinəcəklər, onlar da öz işlərinə qayıdacaqlar və qısa bir müddətdə mən düşünürəm ki, o iqtisadi narahatçılıq aradan qaldırılacaqdır və inşallah sağlıq olsun, biz tamamilə yumşaldılmaların şahidi ola bilək və payızda yenidən alovlanma olmasın, çünki təhlükə var, ekspertlərlə və deyil, ancaq istənən halda hər şey bizim özümüzdən asılıdır. Biz vaksinimizi vurdursaq, məncə Azərbaycanda yəni növbəti dalğanın olma ehtimalı azdır. Nagif bəy, toy elə bir hadisədir ki, onu əvvəlcədən planlaya bilirik, amma ölümü planlamaq, proqnozlaşdırmaq mümkün deyil. Bu baxımdan yasların keçirilməsi ilə bağlı heç bir şey deyilməyib. Necə olsa daha uyğun olar? Hansı formada yas mərasimlərinin keçirilməsi tənzimlənə bilər? Burada konkret olaraq qeyd edilmir, ancaq mən öz şəxsi fikrimi söylüyorum. Ola bilər ki, aidiyyatı qurumlar daha ətraflı və daha düz analiz verə bilərlər, şərh söyləyə bilərlər. Mənim fikrimcə, düzgün deyirsiniz, Allah heç kimin evinə nəsib etməsin, qismət etməsin, ancaq ölüm haqdır, hər kəsin evində gözlənilir. Belə olacağı təqdirdə təbii ki, həmin mərasimi keçiriləcək yer öncədən icazə ala bilmədiyi üçün ən azı 50 nəfərlə onlar bu ilkin günləri qeyd edə bilərlər, yəni ilkin yəni yas mərasimini keçirdə bilərlər. Daha sonradan 3 mərasimi və yaxud 7 mərasimini elə avtomatik olaraq aidiyyatı yerlərlə danışıb icazə alıb keçirdə bilərlər. Elə olacağı təqdirdə bilirsiniz ki, mütləq maska taxması şərt olacaq 50 nəfərə qədər olan tədbirlərdə. Ancaq açıq havada bilirsiniz ki, onsuz da maska taxılmır. O qəbristanlıqlarda o mərasimlər onsuz da keçirilir. Orada heç bir problem yoxdur. Bugünə kimi də o icra edilibdir. Sadəcə olaraq çalışılıb ki, insanlar çox sayda olmasın, sosial məsafə qorunsun. Ancaq 3 7, 40 və yaxud il mərasimləri, hansı ki bilirsiniz ki, bu ötən müddət ərzində çox yas mərasimləri kütləvi keçirilmədi. Ancaq il mərasimləri gəlir. Artıq həmin insanlar o il mərasimlərini aidiyyatı yerlərlə, o mərasim zalları ilə öncədən danışıb, məncə keçirə biləcəklər. Burada da heç bir problem olmayacaq. Əsas odur ki, qaydalara riayət edək və vətəndaşlarımız da o ev sahibini, o rəhmətə gedənin ailəsini çətin vəziyyətdə buraxmasın, o qaydalara riayət etsin ki, onlar heç bir məsuliyyətə cəlb edilməsinlər. Burada bir məqam vurğulayaq. Bununla bağlı konkret heç bir qərar verilməyib, sadəcə yas mərasimləri ilə bağlı Nagib bəy şəxsi fikirlərini bölüşməyə çalışdı. Ola bilər ki, yaxın günlərdə bunun da tam olaraq qaydaları tətbiq edilsin və açıqlansın, Nagib bəy. Bəli, ehtimal var, çünki bu da ən çox bu dəqiqə soruşulan suallardan biridir. Çünki orada vəsairə yazıldığı üçün Nə aiddir ora vəsairə? O nə aiddir? Yəni, məncə bunu da aid etmək olar. Ancaq yenə deyirəm, mən bu sahə üzrə ekspert deyirəm və yaxud aidiyyatı qurumda çalışmıram. Sadəcə olaraq öz bir vətəndaş olaraq öz fikirlərimi söyləyirəm ki, bu cür mərasimlərlə keçirilməyi mümkündür. Çünki faktik olaraq eyni qaydalar tətbiq edilir. Bir tək qalan qaranlıq yeri odur ki, biz öncədən planlaşdıra bilmirik. Onu da biz 50 nəfərlə rahatlıqla keçirə bilərik. COVID pasportu olması şərt deyil, ancaq mütləq tibbi maskalardan istifadə edilməli və sosial məsafə mütləq qorunmalı. Bir də bir məsələ var, 150 nəfər deyirik, ancaq kiçik zallarda bunu keçirmək mümkün olmayacaq. Əvvəl tutaq ki, 500 nəfərlik zalda biz indi 150 nəfəri yerləşdirdik. Çünki orada kvadrat metrə uyğun olaraq sosial
sosial məsafə qorunmaq şərti ilə əvvəl bir masada 10 nəfər oturulsa, indi tutaq ki 4 nəfər oturmalıdır və ya 6 nəfər oturmalıdır o masanın böyüklüyünə uyğun və həmin zalın həcminə uyğun olaraq. Yəni bunlar mütləq nəzərə alınmalıdır. Vətəndaşlar da bunu mütləq yəni öncədən fikirləşsinlər, yəni hüquqi şəxsləri çətin vəziyyətdə buraxmasınlar. Bir də burada bir maraqlı məqam var. Siz bilirsiniz ki, ötən illərdə, yəni öncə açıq havalarda keçirilən yay aylarında xüsusilə mərasimlərdə çoxlu zəhərlənmələr olurdu. Yəni indi də açıq havalarda qida məsələsinə çox diqqət yetirmək lazımdır. Bizim vətəndaşlar sevinəcəkdir. Hər kəs kütlə, yəni hər kəs istəyəcək ki, çoxdan gözlədiyi bir arzunu yerinə yetirsin. Ancaq çalışmaq lazımdır ki, açıq havada o qidaların hazırlanması məsələsinə və qorunmasına, saxlanması məsələsinə də biz fikir verək. Çünki pandemiyə qədər bu zəhərlənmə də çox təhlükəlidir. İnsanlarımız zəhərlənə bilər, həyatlarını itirə bilər. Yəni bu məsələyə də mən xahiş edirəm hər kəs diqqət yetirsin. Naqiş bəy, hər tərəfli olaraq məsələni müzakirə etdik. Biz sizə çox təşəkkür edirik dəyərli fikirlərinizə görə. Görüşmək ümidinə çox sağ olun, təşəkkür edirəm, uğurlar arzulayıram. Sağ olun. Milli Məclisin üzvü Naqib Həmzeyev bizim studiyamızın qonağı idi. Toyların təşkil edilməsi prosesindən danışdıq. Yeri gəlmişkən Naqib bəy qida zəhərlənmələrindən danışdı. Elə burada da təbii ki, Qida Təhlükəsizliyi Agentliyinin üzərinə düşən məsuliyyətlər var. İctimai yaşayış obyektlərinin monitorinqlərindən yanaşı 50 nəfərdən 150 nəfərə qədər şəxslərin iştirakı ilə təşkil olunan şənlik mərasimlərində koronavirus infeksiyasının idarə olunması ilə bağlı nəzarəti təmin etmək məqsədi ilə yoxlamalar həyata keçiriləcək. Mövzu ilə bağlı Qida Təhlükəsizliyinin şöbə müdiri Əkbər Əliyevin açıqlaması var. Eşidək. Monitorinqlər tədbirləri çərçivəsində operativ qərargah tərəfindən qoyulan tələblər, həmçinin bu sahədə ictimai yaşayış müəssisələri sahəsində qəbul edilmiş müvafiq qərarlar, təlimatlar, sıxlıq normalarına əlaqədar olaraq tələblər yerində qiymətləndiriləcək. Personalın belə deyək ki, COVID pasportuna malik olub-olmaması, onların qoruyucu vasitələrdən istifadə edib-etməməsi, müəssisənin özünün əks epidemik tədbirlərlə əlaqədar olaraq gördüyü fəaliyyət, gördüyü işlər əməkdaşlarımız tərəfindən monitorinqi həyata keçiriləcəkdir. Şənlik keçirilərkən, əslində belə deyək ki, məsuliyyəti həm şənlik keçirən toy mərasimi, şənlik keçirən şəxslər, həmçinin də ictimai yaşayış müəssisələrinin rəhbərləri daşıyırlar. Agentlik tərəfindən keçiriləcək monitorinqlar zamanı aşkar olacaq nöqsanlarla bağlı inzibati tədbirlər həyata keçiriləcəkdir. Bu arada xəbər lenti yenilənir və məlumatınız olsun ki, Nurlana Müzəffər qızı Əliyeva Bakı Slavyan Universitetinin rektoru vəzifəsindən azad edilib. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Dövlət başçımızın başqa bir sərəncamı da var. Prezident İlham Əliyev Kəlbəcər rayonu ərazisində dövlət sərhədinin mühafizəsi və müdafiəsinin təşkilinin elektrik enerjisi ilə təchizatı haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Kəlbəcər rayonu ərazisində dövlət sərhəddinin mühafizəsi və müdafiəsinin təşkilinin etibarlı və dayanıqlı elektrik enerjisi ilə təchizatı məqsədi ilə Azərbaycan Respublikasının 2021-ci il dövlət büdcəsində işğaldan azad olunmuş ərazilərin yenidən qurulması və bərpası üçün nəzərdə tutulan vəsaitdən Azərişıq Açıq Səhmdar Cəmiyyətinə 24 milyon 500 min manat ayrılıb. Proqramımız davam edir və biz bir neçə dəqiqə bundan qabaq studiyamızın qonağı ilə toylar haqqında, şənliklər haqqında verilmiş qərarı müzakirə etdik, hansı şərtlər çərçivəsində keçiriləcək. Amma nəzarət mexanizmindən tam olaraq danışmadıq, çünki bunu da ayrı bir peşəkarla, ayrı bir mütəxəssislə danışmalıydıq. Studiyamızın qonağı hazırda Daxili İşlər Nazirliyinin Kütləvi İnformasiya və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Elşad Hacıyevdir. Elşad bəy, studiyamıza xoş gəlmişsiniz. Salam, hər vaxtınız xeyir olsun. Elşad bəy, gəlin nəzarət mexanizmlərindən danışaq. Hansı formada nəzarət gözlənilir və ya tənzimlənir bu məsələlər? Nazirlər Kabineti yanında operativ qərargahım iyul ayının 1-dən etibarən toy mərasimlərinin, nişan, ad günü mərasimlərinin təşkili və keçirilməsi ilə bağlı müəyyən elədiyi yeni qayda uyğun olaraq Respublika ərazisində polis tərəfindən digər dövlət qurumları ilə birgə nəzarət, profilaktik tədbirlər həyata keçiriləcək ki, burada da əsas məqsəd koronavirus pandemiyasının kütləvi yayılmasının qarşısının alınması istiqamətində
tədbirin effektivliyini gücləndirməkdir. Və indiki halda bütün ölkə əhalisinə, eləcə də sahibkarlıq subyektlərinə, ictimai yaşa obyektlərinə, sahiblərinə, restoran rəhbərlərinə müraciət edirik ki, elementar sadə qaydalara ciddi əməl etsinlər. Vətəndaşlar xüsusilə bu pandemiya şəraitində dövlətin yaratdığı bu imkanlardan vətəndaşlarımızın səmərəli istifadə etməsi, eləcə də tədbirlərin yüksək təhlükəsiz şəraitində, yəni sağlamlıq normalarına əməl etməklə keçirilməsini ciddi diqqətlə saxlamalıdırlar. 150 nəfərə qədər toy mərasimlərinin təşkili və keçirilməsi ilə bağlı bütün ölkə əhalisinin bu barədə məlumatlar çatdırılıb. Ancaq burada hər birimizin üzərinə məsuliyyət düşür. O tədbirin təşkilatçıları, eləcə də o ictimai yaşayan restoran obyektlərin rəhbərlərinin üzərinə məsuliyyət düşür ki, elə edilməlidir ki, bu yumşalmalar koronavirus infeksiyasının yayılmasına rəvac verməsin və vətəndaşlarımız bir mənalı şəkildə tələb olunan COVID pasportu ilə həmin icazə verilən toy mərasimlərinin keçirildiyi zallara daxil olarkən mütləq qaydada həmin o pasportlar üzərində olmalıdır və tövsiyə olunur ki, müvafiq vaksinasiyadan keçməyən və sağalıb, yoluxub sağalan şəxslər üzərlərində bu sənədlər olsun və müvafiq sənədləri olmayan şəxslər həmin restoranlara buraxılmayacaqlar və bu məsuliyyət daha çox həmin restoran sahiblərinin və toy mərasiminin təşkilatlarının üzərinə düşən əsas məsuliyyətdir və bu dövlətlə həmin sahibkarlıq subyekti və vətəndaş arasında hüquqi məsuliyyət və öhdəlik yaradır. Bilirsiniz ki, bununla bağlı tərəflər arasında iltizamnamə deyilən bir sənəd imzalanır və bu sənədə görə vurgulanır ki, şənlik keçirən müəssisənin sahibi, rəhbəri və tərəflər, məclisin təşkilatçıları, yəni toy sahibləri vurgulayırlar ki, bu ünvanda keçiriləcək həmin mərasimlə bağlı koronavirus infeksiyasının idarə edilməsi ilə bağlı təbii ki, bu iltizam sənədi imzalayırlar, bu öhdəçilik yaradır. Yəni, qanun qarşısında məsuliyyət daşıyacaqlar. Və biz istəyiriksə ki, dövlət növbəti qapanmalarla bağlı vaksinasiya prosesi gedir və bu məhdudiyyətlərin yerdə qalan qismində tam aradan qaldırılması hər bir vətəndaşın üzərinə düşməli olan vəzifədir. Burada dövlət öz üzərinə düşəni edir və dövlətlə paralel vətəndaş burada nə etməlidir, sahibkar burada nə etməlidir, yəni hüquqi və fiziki şəxs nə etməlidir, nə etməlisə biz onu açıqlayırıq, deyirik, elan edirik ki, bu qaydalar elementar tələblər var. Və artıq şəxslər restoranlara, həmin icazə verilən sahələrə buraxılmayacaqlar və bu məsuliyyəti də restoran rəhbərliyi öz üzərinə götürür, eləcə də toy mərasimin təşkilatçıları. Yenidən bir daha bütün ölkə əhalisinə çağırış edirik, bildiririk ki, nəzərdə tutulan kvotadan saydan artıq məclislərinə, tədbirlərinə şəxsləri dəvət etməsinlər. Yəqin ki, bizim vətəndaşlar buna əməl eləyəcəklər, amma bir məsələ qaldı. Bəlkə də söhbətə başlayanda bunu vurguladı. Sadəcə mən daha detallı öyrənmək istəyərdim sizdən. Nəzarət mexanizmi konkret necə həyata keçiriləcək? Yəni, 150 nəfər çağırıb toyuna vətəndaş, hüquq mühafizə orqanlarının əməkdaşları, bilmirəm, polis nəfərləri anidən zala daxil olaraq bu prosesi həyata keçirə bilərlərmi? Heç bir halda, aydın da sualınız, təşəkkür edirəm, heç bir halda o əziz gündə biz maraqlı deyilik ki, hansısa o tədbir keçirilən zala polis əməkdaşları daxil olsunlar. Bu olmayacaq və bu tədbirin təşkilinə 5 gün qalmış bu işlər hansı təmizlənəcək, yerlərdə, rayonlarda, kəndlərdə, restoran və ictimai yaşa obyektlərinin hər birinin rəhbərləri ilə müvafiq görüşlər keçirilir və bu digər dövlət qurumları ilə birlikdə bu iş gücləndirilib ki, orada həmin vaxtı çətinlik yaranmasın. Və
ve bütün nəzərdə tutulan bütün risklər hər biri müzakirə olunub, nəzərdən keçirilib ki, hansısa bir formada hal yaranmasın. Və polis heç bir halda, heç bir formada hansısa vətəndaşın o əziz günündə, şad günündə o tədbir zalına daxil olub, orada kimisə cərmələnməkdə maraqlı deyil. Və bu polisliyi bir tərəfə qoyaq, dövlət nümayəndəsi olmağa, bəs insanlıq, bəs dünya görüş və bunları bütün hər biri, bilirsiniz, polis də bu vətənin, bu xalqın balasıdır. Və o da istəməz ki, o da istəməz ki və onun da ailə üzvü o tədbirdə ola bilər. Ona görə bütün bunlar hamısına kompleks yanaşma tələb olunur. Əgər baxsaq bu Nazirlər Kabinetinin qərarında açılır ki, bu yoluxma hallarının sayında əhəmiyyətli azalma və ümumi epidemioloji vəziyyətin müsbətə doğru dəyişməsi. Bu müsbətə doğru dəyişmədə bütün dövlət qurumları, Azərbaycan xalqı, hər bir vətəndaşın əməyi var, zəhməti var, haqqı var. Ona görə biz bu yumşalma prosesində daha məsuliyyətli olmalıyıq ki, dövlət növbəti yumşalma tədbirlərinə geçsin. Elşad bəy, bilirik ki, restoranlarda keçirilən toylarla bağlı müvafiq qərarlar öz işlətdiyini qoruyacaq. Burada sizin nəzarət mexanizmləriniz də var. Bəs kənd yerlərində keçirilən toylarda qaydalara riayət edilməsini, əməl edilməsini necə izləyəcəksiniz? Bu yaranan və maraqlı suallardan biridir və biz tövsiyə edirik ki, ümumilikdə bu pandemiya şəraitində kənd yerlərində, yəni el arasında palatka toy deyirlər, bu tədbirlərin təşkili və keçirilməsi o qədər də tövsiyə edilmir. Ancaq nəzərə alsaq ki, 50 nəfərə qədər, hansı ki, tibbi maskadan istifadə etməklə ev şəraitində hansısa toy nişan mərasimin təşkili və keçirilməsi ilə bağlı bir məhdudiyyət yoxdur. Ancaq vətəndaşlarımız bilsinlər ki, bu yaradılan, bu yumşalmadan sui-istifadə edilməməlidir və qaydalar ondan ibarətdir ki, 50 nəfərə qədər olan tədbirlərdə tibbi maskadan istifadə edilməsi, eləcə də sıxlıq normasının gözlənilməsi hər bir şəxsdən asılıdır və bununla bağlı yerli icra hakimiyyəti orqanları, polis orqanları, bələdiyyə orqanları da iş aparacaq ki, vətəndaşlarımız diqqətli olsunlar. Qaldı ki, açıq havada, kənd yerlərində 150 nəfər toy mərasimlərinin təşkili və keçirilməsi bu sağlamlıq üçün infeksiya şəraitində riskli və təhlükə yaradır. Əsasən tövsiyə edirik ki, biz fəaliyyətinə icazə verilən sahələr, yəni restoranlarda bu işi vətəndaşlarımız həyata keçirsinlər. Çox sağ olun, Elşad bəy. Biz sizə minnətdarıq və uğurlar arzu oluruq işlərinizdə. Çox çətin həm də məsuliyyətli bir mərhələyə qədəm qoyuruq hamılıqla. Yorulmayasız, deyirik. Studiyamızın qonağı Daxili İşlər Nazirliyinin Kütləvi İnformasiya və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Elşad Hacıyev idi. Bu arada dövlət başçımızın imzaladığı bir sərəncam da var, onu da sizinlə bölüşək. Məişət tullantıları ilə bağlı idarə etmə sahəsində bəzi məsələlərin tənzimlənməsi və Bakı şəhərində məişət tullantıları ilə bağlı idarə etmənin təkmilləşdirilməsi haqqında sərəncamda dəyişiklik edilib. Azərbaycan Respublikasında yaşayış məntəqələrinin abadlaşdırılması və ətraf mühitin qorunması dayanıqlı inkişaf prinsiplərinə əsaslanan müasir üsullarla təmin edilir. Bu çərçivədə tətbiq edilən tullantıların idarə edilməsi sistemi ətraf mühitin mühafizəsi standartlarına uyğun olmaqla şəhərlərin ekologiyasının yaxşılaşmasına əhəmiyyətli təsir göstərir. Biz bayaq danışdığımız mövzunu davam edirik. Ümumi qaydalardan danışdıq, nəzarət mexanizmindən danışdıq. Bir də maraqlı bir bənd var idi. Şənlik mərasimi keçirilən məkanın və ya müəssisənin sahibi tərəfindən həmin obyekt daxilində fəaliyyət göstərən tədbir zalları, onların tutumu və çalışan işçi heyət barədə məlumat icazə.e.gov.az portalına daxil edilməlidir. Bu mərhələ qaldı. İstəyərdik bunu da biz Elektron Hökumətin İnkişafı Mərkəzinin layihə idarə etmə ofisinin rəhbəri Aynur Qurbanlı ilə danışaq. Aynur xanım, sizi salamlayırıq. Efirimizdə xoş gördük. Hər vaxtınız xeyir.
Maraqlıdır ki, Aynur xanım, tam olaraq tamaşaçılarımız üçün və bütün vətəndaşlar üçün aydın olsun deyə bu gəlin prosesi necə izah eləyə bilərik ki, hər kəs anlasın. İcazə Qovas portalından kimlər qeydiyyatdan keçməlidir? Toyların təşkilatçıları mı, yoxsa burada vətəndaşların da hansısa qeydiyyatdan keçmə prosesi icra edilməlidir? Və toyların təşkilinə qədər olan məsələdə, daha doğrusu prosesdə bu qeydiyyat məsələləri vurgulanmalı olan əsas istiqamətlər nələrdən ibarətdir? Sözü sizə ötürürük. İlk öncə qeyd eləmək istərdim ki, Azərbaycan Respublikası Nazirlər Kabinetinin 22 iyun 2021-ci il 177 nömrəli qərarına əsasən tapşırıq verilmişdi ki, burada sırf şənlik mərasimi keçirən məkan sahibləri tərəfindən məlumatlar icazə.gov.az saytına daxil olmalıdır. Ümumiyyətlə, sistemin təşkili necədir? İlk öncə icazə.e.gov.az saytına möhür səlahiyyətli şəxs, yəni məkan sahibi tərəfindən sistemə giriş olunur. Sistemə giriş asan imza və ya elektron imza vasitəsilə mümkündür. Sistemə ilk sahibkar tərəfindən giriş edildikdə Nazirlər Kabinetinin müvafiq qərarına əsasən əməkdaşlar haqqında icazələr sistemə daxil olunmalıdır. Əməkdaşlar haqqında icazələr sistemə daxil olunarkən orada əməkdaşın əgər əmək müqaviləsi ilə çalışırsa, bu zaman onun PIN nömrəsi, xidməti müqavilə ilə çalışırsa, bu zaman onun VÖN nömrəsinin daxil olunmasına ehtiyac duyulur. Növbəti mərhələdə əməkdaşın icazəsi salındıqda müvafiq məlumatlar daxil edilir və sistem vasitəsilə qərarda nəzərdə tutulmuş 80% əməkdaşın COVID-19 pasportunun olması nəzərdə tutulub. Bu zaman sistem tərəfindən həmin əməkdaşın COVID-19 pasportunun olub-olmaması yoxlanılır. Və əgər müəyyən verilmiş faiz 80%-dən yuxarıdırsa, yəni əməkdaşların COVID pasportu, yəni bura daxildir həm immunitet sertifikatı, həmçinin də vaksin sertifikatının birinci dozası. Bu, əgər bu məlumatlar daxil olunubsa, yəni bu məlumatlar varsa, bu zaman tədbirlərin təşkili, yəni tədbirlərin keçirilməsi ilə bağlı məkan sahibi tərəfindən icazələr daxil oluna bilər. Məkan sahibi tərəfindən əməkdaş haqqında icazələr daxil edildikdən sonra növbəti mərhələdə tədbirin qeydiyyatı bölməsinə daxil olmaqla məkan sahibi orada özünün obyekt haqqında məlumatlarını görə bilər. Məsələn, həmin obyektin neçə zalı var, bu artıq zal haqqında məlumatlar bu məkan sahibi tərəfindən məlumatlar daxil ediləcək. Və əgər məkan sahibi tərəfindən obyekt haqqında məlumatlar əks olunmarsa, bu zaman müvafiq olaraq dövlət verici xidməti ilə əlaqə saxlaması xahiş olunur ki, məkan məlumatlarını, obyekt haqqında məlumatları artıq qeydiyyatdan keçirsin. Daha sonra növbəti mərhələdə... Aydınlıq gətirək, vaxt baxımından bilmirəm nə dərəcədə çatdıracaq, yoxsa yox. İmkan daxilində ümumi tədbirlərin keçirilməsi sistemə daxil necə daxil olacaq? Gəlin, bunu da danışaq. Zəhmət olmasa bunu da nəzərə alın. Bəli, ilk öncə obyekt haqqında məlumatları gördükdən sonra artıq məkan sahibi tərəfindən hansı zalda hansı tədbir keçiriləcək, bununla bağlı məlumatlar daxil olunur. Məsələn, zal haqqında məlumatları daxil edən zaman zalın tutumu, yəni sahəsi neçə nəfər tutur, bununla bağlı məlumatlar daxil eləməlidir. Növbəti mərhələdə isə məkan sahibi tərəfindən tədbirin keçirilməsinə 5 gün qalmış artıq tədbirlə bağlı məlumatı daxil edir. Tədbirlə bağlı məlumatı daxil elədikdə, bu zaman tədbirin başlama tarixi, yəni məsələn 29 iyunda belə deyim, tədbir başlayacaqsa 29 iyun 18:00 başlama tarixini, bitmə tarixini, həmçinin gələn qonaqların sayı haqqında məlumatları daxil edir. Burada bir dənə yoxlama mexanizmi olaraq qoymuşuq ki, məkanın əgər zalın tutumu qonaqların sayından çox olduqda, zalın tutumu daha doğrusu qonaqların sayından az olduqda, bu zaman qurum tərəfindən heç bir tədbir keçirilməsinə, yəni nəzərdə tutulmayıb, növbəti mərhələyə keçid eləyə bilməz. Həmçinin tədbirlərin qeydiyyatı zamanı orada məkan sahibi ilə toyu təşkil edən toy sahibi arasında iltizamnamə forması var ki, həmin formanı imzalayıb iki tərəf.
yəni imzalayıb onun skan versiyasını artıq sistemə yerləşdirilməlidir tədbirlərin qeydiyyatı ilə bağlı. Növbəti mərhələdə Bəli, bəli, fikrinizi tamamlayın. Növbəti mərhələdə məkan sahibi tərəfindən daxil edilmiş məlumatlar aidiyyatı olaraq monitoring olunması üçün Daxili İşlər Nazirliyinə, Qida Təhlükəsizliyi Agentliyinə, eyni zamanda İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinə həmin məlumatlar real vaxt rejimində monitoring üçün ötürüləcək. Biz sizə çox təşəkkür edirik bugünkü bağlantıya görə və ətraflı şərh etdiniz, verdiyimiz suallar da cavablandırdınız. Elektron Hökumətin İnkişafı Mərkəzinin Layihə İdarəetmə Ofisinin rəhbəri Aynur Qurbanlı bizimlə birbaşa bağlantıdaydı. Bu arada bir məsələni vurğulayım ki, az əvvəl sizə dövlət başçımızın imzaladığı sərəncamla bağlı məlumatı təqdim etmişdik. Məişət tullantıları ilə bağlı idarəetmə sahəsində bəzi məsələlərin tənzimlənməsi və Bakı şəhərində məişət tullantıları ilə bağlı idarəetmənin təkmilləşdirilməsi haqqında sərəncamda dəyişiklikdən söz gedir, söhbət gedir daha doğrusu və bu dəyişikliklə Şuşa şəhərinin ərazisində əmələ gələn bütün bərk məişət tullantılarının yığılmasını, daşınmasını, yerləşdirilməsini və zərərsizləşdirilməsini Təmiz Şəhər Açıq Səhmdar cəmiyyəti həyata keçirəcək. Biz bu saatımızda demək olar ki, toylarla bağlı verilən qərarları tam müzakirə etdik. Mənə elə gəlir, qaranlıq heç nə qalmadı. Düşünürəm ki, indi şadlıq evlərinin administratorlarının telefonu dayanmadan zəng çalır. Elə bu məsələ bizə maraqlıdır ki, aktivlik necə müşahidə olunur? Məncə, əvvəlcədən artıq siyahıda müəyyənləşənlər Yox, var. Siyahı var idi, amma toyların keçirilməsi ilə bağlı qərar olmadığına görə heç kim deyə bilmirdi ki, mənim toyum falan vaxt olacaq. Görə indi restoranlarda vəziyyət necədir? Daha doğrusu, administratorların iş prosesi bu dəqiqədə necə davam edir? Bunun üçün həmkarımız Rəvanə Səmədovadan xahiş etmişik ki, restoranlardan birində olsun və oradakı vəziyyətlə bağlı bizə son məlumatları çatdırsın. Rəvanə, hər vaxtın xeyir olsun. Hər vaxtınız xeyir, Rəhman və Fidan, salamlayıram sizi. Bəli, qeyd etdiyiniz kimi bugün elan olundu artıq gələn ay, yəni iyulun 1-dən etibarən. Bir ildən çoxdur fəaliyyət göstərməyən şadlıq sarayları artıq fəaliyyət göstərəcək və qaydalar da müəyyən qədər qeyd olundu ki, hansı qaydalar çərçivəsində fəaliyyət göstərəcək. O cümlədən də toy şənlik proseslərində vətəndaşların həmin şənliklərdə iştirakı hansı qaydalar çərçivəsində təmin olunacaq, yəni hansı qaydalar tətbiq olunacaq və bizim də burada olmağımızın səbəbi əslində birbaşa elə restoranın administratorundan soruşmaqdır ki, qaydalarla tanış olublarmı və bu qaydalara münasibətləri necədir? O cümlədən də bir ildən çoxdur artıq fəaliyyət göstərmirlər və bu müddət ərzində hansı zərərlə üzləşiblər? O cümlədən restoranın öz işçiləri ilə bağlı da qaydalar var ki, vaksinasiya prosesində iştirak etmələri və hər iki dozanı qəbul etmələri, yəni şadlıq saraylarının işçilərinə artıq bir qayda kimi irəli sürülüb. Elə bu yana bağlı soruşacaqlarımız, yəni suallarımız var ki, vaksinasiya prosesində iştirakı necədir restoranın işçilərinin və buna görə də hazırda olduğumuz restoranın administratoru Zaur bəyə yaxınlaşacağıq və suallarımızı ona ünvanlayacağıq. Hər vaxtınız xeyir, Zaur bəy. Hər vaxtınız xeyir olsun. Zaur bəy, qaydalar artıq elan olundu ki, restoranlar hansı çərçivədə, hansı qaydalar çərçivəsində fəaliyyət göstərəcək və ilk olaraq elə bu qaydalara sizin münasibətinizi öyrənmək istəyərdim. Tamam. Aydındır. Deməli, inşallah ki, əsas xeyirli olsun millətim üçün, bizim üçün. Qaydalar belə elan olundu ki, orada müəyyən say məhdudiyyətləri var və işçilərin və toya gələn qonaqların vaksinasiya məsələləridir ki, bunlar qeyd olunub, bizi məlumatlandırılıb. Yəni, biz bu günlərdə də artıq birinci gündür ki, bu fəaliyyətə başladıq, artıq iş fəaliyyətinə başlamışıq. İlk növbədə zənglər gəlir, öncədən qeyd olunmuş toy sahiblərindən danışırıq. Hələ ki, biz onlarla konkret olaraq günləri təyin edirik. Öncədən yazılan toyların yeni tarixlərə dəyişilməsi prosesini həyata keçirdirik. Və bu qaydalar təbii ki, bizə bəlli olduğu qədər ümumi qaydalardır. Toy sahiblərinə də bəllidir. Burada artıq məsuliyyət həm bizim, həm də onların üzərinə düşür ki, biz ümumi qoyulan qaydalar əsasında çalışacaq ki, inşallah qaydalara riayət etməklə toy məclislərimizi idarə eləyək. Burada deməli say məhdudiyyəti var. İştirakçılar arasında 50 nəfərə yaxın belə bir deyim ki, məcburiyyət var və 50 nəfərdən çox olduqda artıq vaksinlə bağlı COVID-19 pasportu tələb olunur. Burada əsas məqam isə restoranın kvadratının, yəni bu tələbə aid edilməsidir. Bu ilə bağlı nə deyə bilərsiniz? Belə deyim də, indi burada məhsələr fərqli saylardadır. Yəni təbii kvadratlar tamam fərqli kvadraturalardır. Yəni bugünkü gün nəzərə alınmaq ehtimalı olsa daha yaxşı olardı. Çünki
Bizdə fəaliyyət göstərən zallar 600 min nəfərlik zallardır, 1200 nəfərlik zallardır. Hansı ki, orada bugünkü gün reallıqlar var ki, dediyimiz sayda, qeyd olunan sayda müəyyən, belə deyim də, orada məhsəyə sərf eləməyən variantlar yaranır. Yəni, say nisbətən, kvadrata görə tənzimlənsə idi, məncə daha optimal variant olardı. Hansı ki, o sayda olan zallarda 150 və yaxud bir az maksimal sayılar olsaydı, çünki zalın həcmi buna şərait yaradır. Məsələn, 1200 nəfəri zalda qoyulan qaydalarla ərən məsafələrindən məhələ gəlir ki, 300-400 nəfərə qədər əyləşdirmək mümkün olardı. Yəni, bu da nəzərə alınsaydı, daha yaxşı variant alına bilərdim. Bir də vaksinasiya ilə bağlı soruşmaq istəyirəm ki, işçilərin vaksinasiya prosesində 100% iştirakı da tələb olunur. Burada vəziyyət necədir? Restoranın işçiləri indiyə kimi iştirak ediblərmi vaksinasiya prosesində, yoxsa bundan sonra artıq sizin, yəni restoran sahiblərinin özlərinin tələbləri nəticəsində daha aktiv iştirak eləmələr gözlənilir? Belə deyim də, bu işləmədiyimiz ərəfədə biz mühəndislərlə əlaqə saxlamışıq. Artıq onlardan müəyyən qismi olunub. İndi biz təbii ki, qoyulan qaydaya əsasən digər hansı ki işləyəcək işçilərimizin də vaksinasiyadan mütləq şəkildə keçmələrini tələb eləyəcəyik. Çünki bu qanun qoyulubsa, biz qanuna riayət eləməliyik bir mənalı şəkildə. Ona görə də yəni, bizim üzərimizə düşən bunu mütləq şəkildə həyata keçirdəcəyik və təbii ki, vaksinasiya olunmuş işçiləri biz işə cəlb eləyəcəyik. Və deyilən kimi, ilkin mərhələdə vaksinasiyadan keçilib, müəyyən vaxtdan sonra ikinci vaksinin vurulmasında biz çalışacaq ki, onlara belə deyək də tələblərimizi qoyaq. Bu qalır orada ikinci məsələ, qonaqların vaksinasiya məsələsi. Bunu da artıq yəqin ki, toy sahibləri fikirləşəcəklər və qonaqlar özləri də artıq bu məsuliyyəti dərk eləyəcəklər. Bir də yoxlamalarından bağlı maraqlıdır ki, belə deyim ki, məsələn, Şənliyə dəvət olunan vətəndaşlardan 50 nəfərdən çox olduqda vaksin pasportu, COVID-19 pasportu tələb olunur. Burada yoxlamalar hansı cür tətbiq olunacaq? Restoran sahibləri özü tərəfindən, yoxsa müvafiq qurumlar tərəfindən? Bu, təbii ki, yəqin ki, bu ilkin mərhələdə bizə hələ ki qərar verildi toyların olmasından bağlı. Yəqin ki, bu günlərdə artıq onunla məşğul olan qurumlar rəsmi şəkildə bizə məlumatları ötürəcəklər. Biz də artıq, dediyim ki, məcburi şəkildə o məlumatlar əsasında bizim üzərimizə düşən nə varsa biz həyata keçirdəyik inşallah. Çox sağ olun, təşəkkür edirik. Belə Rəhman və Fidan, çalışdıq ki, elə restoranda yerindəcə restoran sahiblərinin özlərinin dilindən eşitək, tətbiq olunan qaydalarla bağlı və öyrəndiyimiz oldu ki, əslində tətbiq olunan qaydalarla yanaşı restoran sahiblərinin özlərinin də bu qaydalar çərçivəsinin gözləntiləri var ki, müəyyən qədər say məhdudiyyəti hər bir restoranın öz kvadrat ölçüsünə uyğun aparılsa, həm restoran sahibləri üçün, həm də toy şənlik keçirən vətəndaşlar üçün daha sərfəli olur. Və bunları da canlı efir vasitəsilə birbaşa çatdırdıq. Buyurun, sözü siz ötürürəm. Çox sağ ol, Rəhman. Biz sənə təşəkkür edirik bu bağlantıya görə. Növbəti saatlarda səni digər bağlantılarda yeni mövzularla gözləyirik. Əməkdaşımız Rəhmanə Səmədova bizimlə birbaşa bağlantıdaydı. Birinci saatda toylarla bağlı, demək olar ki, yeni qayda ilə bağlı bütün istiqamətləri işıqlandıra bildik. Ola bilsin ki, müzakirəmizin hansısa hissəsini qaçırdınız, izləyə bilmədiniz. Bizim efirimiz bitdikdən sonra sosial şəbəkələrdə həmin müzakirələrimiz hissə-hissədə paylaşılır və izləyə bilərsiniz. Tolarla bağlı, bəlkə sizə hansısa qayda, daha doğrusu təşkil edilməsinə bağlı hansısa məsələ qaranlıq qalıbsa, o məsələdə öz aydınlığını tapa bilər. Və salam, biz birinci saatı yekunlaşdıraq. Əsas toylarla bağlı bu saatı nöqtəliyək. Yeni ənənələr belə deyək də formalaşır. Çünki biz indiyəcən öyrəşmişdik bütün yaxın və uzaq qohumları, yaxın və uzaq tanışları hətta toylarımızda görə. Yəqin ki, bundan sonraki mərhələdə ən azı bunları nəzərə alıban uzaq qohumumuzun əmisi, bilmirəm, əmisi nəvəsini toyumuza dəvət etməyəcəyik. Ən yaxın adamlarımızla bu xoş günümüzü həyata keçirəcəyik. Bu daha maraqlı ola bilər, mən düşünürəm. Birinci hissəni gəl yekunlaşdıraq. Növbəti 2 saatımız hələ qarşıdadır və maraqlı müzakirələr təqdim eləyəcəyik sizə. Yenilənən xəbərlər var, ola bilər onların üzərində müzakirə qurulsun və həmin xəbərlər sizinlə mütləq şəkildə bölüşüləcək. Bizimlə qalın hələlik.